Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən gün sosial şəbəkələrdə uşaqlıq dostu Elvin Heydərovla danışarkən videosu yayılan şəhid Gizir Nəcməddin Quliyevin son arzusu reallaşdırılıb. Baku Vez xəbər verir ki, bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən məlumat verilib. Belə ki, video yayılan kimi dərhal Azərbaycan Avtomobil Dövlət Yolları Agentliyinin rəhbərliyi tərəfindən Cəllabad rayonu 46 nömrəli yol istismarı MMC-yə şəhid Gizirin yaşadığı Cünzəli kəndinin yolunun asfaltlanması ilə bağlı tapşırıq verilib. MMC tərəfindən bir neçə saat ərzində əraziyə lazımi texnikalar və canlı qüvvə səfərbər edilib. Asfaltlanma işləri icra olunaraq yekunlaşdırılıb.